Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakı şəhəri 60 nömrəli tam orta məktəbdə 8 mart Beynəlxalq Qadınlar Günü ilə əlaqədar vəsait toplaması ilə bağlı məlumat yayılıb. Baku Viz Xəzər TV-yə istinadən xəbər verir ki, bu dəfə həm qadınlar, həm də kişilər üçün pul yığılması ilə bağlı səs yazısı sosial şəbəkələrdə paylaşılıb. Səs yazısından aydın olur ki, valideynlərdən biri pul yığmasına etiraz edir. Səs yazısında valideynlər həmçinin fond pulu yığılmasına da narazılıqlarını ifadə edirlər. Hatırladaq ki, İlim və Təhsil Naziri Emin Əmrullayev bir neçə gün əvvəl bununla bağlı xəbərdarlıq etmişdi. Məsələ ilə bağlı adiyyəti üzrə İlim və Təhsil Nazirliyinə sorğu ünvanladıq. Bildirildi ki, anonim müraciətlər qəbul edilmir. Faktın araşdırılması üçün müraciət olunmalıdır. Təbii ki, bahalı hədiyyələr, pul yığılması pedagoji fəaliyyətə ziddir. 60 nömrəli məktəbdən isə bildirilib ki, məktəbin 5A sinifinin valideyni şəxsi qərarı ilə bayramla əlaqədar pul yığılması ilə bağlı WhatsApp qrupunda sinifin digər valideynləri ilə müzakirə aparıb. Valideynlər razılaşmadığı üçün bu təşəbbüsdən yan keçib. Məsələ ilə bağlı bugün həmin sinifin valideynləri ilə iclas keçirilib və valideynlərə müvafiq tövsiyələr verilib. Bu kimi halların qarşısını almaq üçün məktəb rəhbərliyi tərəfindən pedagoji kollektivlə də görüşlər keçirilib. Bakı şəhəri üzrə təhsil idarəsindən isə sorğumuza cavab olaraq bildirildi ki, fakt araşdırılır.